Hazırda İrəvandakı etiraz aksiyalarına radikal müxalifətlə yanaşı kilsə də maliyyə və digər formada dəstək verir. Erməni ekspert Yuri Manvelyan qeyd edir ki, meydanlara çıxanları müxtəlif vasitələrlə ələ alıblar. Amma bütün hallarda indi Ermənistanda nə keşiş Baqrat Qalstanyan patrulyadır, nə kilsə, nə də onlarla eyni cəbhədə olan müxalifət. Onlar Paşinyanı devirəcək gücdə deyirlər. Kilsənin heç vaxt humanist bir qurum imici olmayıb. Onların adı müxtəlif vaxtlarda, müxtəlif qalmaqallarda, korrupsiyalarda hallanıb. Belə ki, vaxtilə Robert Köçəryanı etirazçıların ölümünə görə, digər qanunsuz əməllərinə görə tənqid etməyiblər. Onların cinayətkar oliqarx imici var. Bəzi din xadimləri lap varlıdır. Bir sözlə, hamı bilir ki, onlar necə dolanır, necə yaşayır. Manvelyan deyir ki, İrəvandakı aksiyalar Paşinyanın əleyhinə olan mitinglərin davamıdır. Manvelyan etirazçıların sərhəd kəndlərinin və ya erməni xalqının mövqeyini əks etdirməsinə də inanmır. Çünki çoxluq sülh istəyir, nəinki münasibətlərin pisləşməsinə. Manvelyan əmindir ki, keşiş Qalstanyan keçmiş prezidentlərə, Robert Köçəryana, Serj Sarkisyana bağlıdır. Onlar da öz növbəsində Paşinyandan fərqli olaraq Kremlinə yaxın qüvvələrdir. Azərbaycanda orta yaşlı nəsil erməni kilsəsinin siyasətdəki rolunu 1980-ci illərin sonunda kilsənin Qarabağdakı erməni separatçılarına dəstəyi ilə xatırlayır. O vaxt erməni kilsəsi həm də erməni diasporunun separatçılara yardım etməsinə lobbyçilik edirdi. Bəs indi necə? Kilsə Ermənistanın dövlət siyasətinə təsir edəcək qədər nüfuzlu ola bilərmi? İrəvandakı Regional Araşdırmalar İnstitutunun direktoru Richard Çiragosyana görə indi durum fərqlidir. Erməni kilsəsinin bir beynəlxalq şəbəkəsi var. Onlar dünyada erməni diasporu ilə işləyir. Qarabağ hərəkatı və müharibəsi vaxtı kilsə fəal idi. Amma indi baş verənlər başqadır. Bu Ermənistanın daxili məsələsidir. İlk dəfədir ki, kilsə demokratik yolla seçilmiş hökumətə qarşı çıxır, müxalifəti dəstəkləyir. İlk dəfədir ki, belə şey baş verir. Çiragosyan hesab edir ki, bir neçə səbəbdən bu aksiyaların davamlı olacağını düşünmür. Çünki nə müxalifət, nə də kilsə populyardır. Onlar ermənilər üçün artıq keçmişdir. Üstəlik iştirakçılar Paşinyana alternativ namizəd və siyasətdə irəli sürə bilməyiblər. Bu yerdə xatırladıq ki, Paşinyanın aponenti olaraq Köçəryan və Sarkisyana bələd olan Ermənistan ictimaiyyəti 44 günlük müharibədən sonra bütün etirazlara laqeyd münasibət sərgilədi. Bütün bunların fonunda hakimiyyətin kilsəyə qarşı hücumları artır. Hətta bu günlərdə Ermənistan parlamentinin hakim vətəndaş müqaviləsi partiyasından olan deputat Arsen Tarosyan ölkədəki xristiyan kilsəsinin tarixini əfsanə hesab etdiyini deyərək, kilsəni erməni dövlətçiliyini məhv etməkdə ittiham edir. Paşinyanın tərəfdarı hesab edir ki, kilsə öz daxili və xarici qrup maraqları naminə Ermənistanın dövlətçiliyini qurban vermək istəyir və xalq bu struktura üçün qiymət verməlidir. Vətəndaş müqaviləsi partiyasından olan deputat Qacik Mirkonyan isə qeyd edir ki, Baqrat Qalstanyan Rusiyanın ən yaxşı agentlərindən biridir. O müxalifət və kilsəni qeyri-ciddilikdə də ittiham edir. Əgər bir şey ciddi deyilsə, onu necə ciddi qəbul etmək olar? Əgər insanlar ölkəni dağıtmaq istəyirlərsə, hansı ciddilikdən danışmaq olar? Mirkonyan əlavə edib ki, erməni apostol kilsəsinin Tavuş yeparxiyasının təmsilçisi Baqrat Qalstanyan bir çoxları kimi Rusiyanın ən yaxşı agentlərindən biridir. Rusiyanın Ermənistanda həmişə agentləri olub. Onlar hələ də fəaldırlar. Kilsə KQB ilə əlaqəli idi. Xaricdəki keşişlərimizin yarıdan çoxu KQB agentləri idi. Bu barədə qoy özləri danışsınlar. Əgər Baqrat Qalstanyan Tavuş yeparxiyasının primatıdırsa, onda niyə İrəvana üstür?